Aziz Güney Azerbaycan Türk milleti, Araz News TV çalışanları adına hamınızı selamlayıram. Bir başka haftanın analizi bernamesiyle siz azizlerin xidmətində olacaq. Bu hafta analizimize başlamadan önce istəyirəm ki, Azerbaycan Milli Direniş Təşkilatı ve Araz News TV adına hamınızı təbrik edem. Bu hafta Güney Azerbaycan Türk milletinin Tərhino gazetesi ve İran'daki mevcut soyçu siyasetlere gösterdiği vakuneş ve ziddi nicat pereste etirazları İran'da demokrasi isteminin en belirgin ve güzel örneğiydi. Bu sebepten dolayı hamınızı tebrik ederim. Ama bu bernamede Tərhino'nun aşağılaması ve ardında Güney Azerbaycanlıların vakuneşini ve Güney Azerbaycanlıların etirazında muhtelif siyasi düşüncelerinin yakınlaşmasını analiz etmeye çalışacağız. Ne oldu? Güney Azerbaycan Türk milleti tekrar xiyabanlarda öz istehlerini dile getirdi. 30 tir yerel, yani mahalli bir gazete olan Tərhino, Türk kahramanı olan Afrasiyev ve Alper Tungay'ı aşağılayan bir yazı yayınladı. Bu yazıda Türkler bədnijat, yani soysuz olarak tanınmıştı. Tərhino'nun etirazından, yani yazısından sonra etirazlar başladı ve ictimai şəbəkələrdə yayıldı. Burada İlk başta etirazlar ictimai şəbəkələrdə yayıldığı zaman gördük ki, məhəlli məsullar vakuneş verməyə başladılar. Yenə məclis nümayəndələri məhkum etdi bu tohinləri. Bilməm, Sipahın fərmandehi dedi ki, biz məhkum edirik. Amma fəqət məhkum eləməqindən bəsənd elədilər. Niyə? İranda tez-tez bəzi məhəlli ruznamə və hətta ümumi ruznamələrdə belə tohinlər olur. Və hər dəfəsində etirazlar olur. Və heç bir şey olmur. Yəni, İrandakı mövcud sistem bilmirmi? Əgər türklərə tohin eləsə, vakuneş eləcək. Niyə təhqir və tohinə davam etdirir? Bizim nəzərimizə görə, Ruznamə-i İran'ın cereyanlarından sonra Fitilə bərnaməsində İran hükümeti ve siyasetçileri yaxşı bilirlər İran'ın vakuneşini. Burada iki mesele vardır. Birincisi, İran'da, Tehran'da hakim olan panfarsisti düşüncədir. Bir milleti eğer istirsiniz ki, öz hoviyyətindən uzaqlaşdırasız, en yaxşı yolu təhqir etməkdir. Eğer siz bir milleti təhqir ederseniz, o millet özü olmamağı için ve özlüyünü itirmek için sizde asimil olmağa başlayacak. Yani bu tohinler qəsli şekilde ve merkez siyasetine uygun hareket edir. Ama niye devam ettirilir? Çünkü bizim mahalli məsullarımız o kadar bir ürzədilər ki, eləyə bilənmirlər bu məvaridin karşısında ciddi bir iqdam görsünler. Fakat işlerin hemen olup baxırlar, görürler. Etiraz var, başlarlar məhkum edirlər. Yaddan çıxır, qurtulur. Mərkəzdəki insan təhqir eləməklə, aşağılamaqla səni asimilə etmək istəyir, sənin etimad bir nəfsi millini aradan aparmaq istəyir və məhəlli nirun Tehrandakına çaplusu olsun deyə bunun karşısında ciddi bir iş görmür. Bu Tərhino ve Tərhinoluların defalarca Tərhinoya benzer ruznamelerin təhqirleri iki meseleni görsədir. Birincisi, İranda nicatpərəst zihniyet hakimdir. İkincisi, İranda məsulların məhkum eləmələrinə baxmayaraq ciddi bir təsmim yoxdur ki, türklərə həqarəti qabağında dursun. Eğer bunlar düz deyirlər, gərək elə iş görürlər ki, İran qanunlarında, istir qanuni mətbuatında olur, məclisdə olur, hər nə yolda olur,
Türklere tohin ve başka kumiyetlere tohin cere cür tanına irandı. Bakırsız Hamene'den istifta edirler, yani soruşurlar. Bir kumiyete coç demek ne manzura gelir? Pagaytı Larisane-i Hamene'de bakın, cevap verir. Deyir, eğer higaret hissi olmasa olar, gülmek için müşkülü yoktur. Bu bunun başta oturanlığın düşüncesidir. Tazemani içi İran'da Türklere tohin resmi yollardan memnun olması ihanetler, Tehran'da açı panfarsız zihniyet ve onun oyuncakları olan merkezdeki, bölgedeki yerel insanlar bu panfarsist siyasetlerine devam edecekler. Bunun karşısında biz mutassifane defalarca demişik, İran demokrasi hahinin en önemli müşkülü Fars demokratlardılar. O insanlar ki demokrasi iddiası edirler ama emele gelende bir dene soytu, nicatperest ve anti-demokrat bir diktatör zihniyetlerini ortaya koyurlar. Bu vakuneşlere bakın. İki megalanı anlatmaya çalışacağız. Birincisi, Sipahi Pasdaranı bağlı ANAC web saytı. ANAC web saytı Tebriz'in Aşura Sipahi Pasdaranına bağlı bir saytıdır. Bazıları öz nəzərlərinə görə gəlirlər, təhlil edirlər. Fikirlərə dərin təhlil edirlər. Gəlirlər, deyirlər ki, bunu hətmən dövlət özü əmdi şəkildə atıb və strateji görsün, tüklər nə inirlər. Yəni, bir cür istəyirlər, milli hərəkəti sipahın oyuncağı kimi göstərsinlər. ANAC web saytının bu tərhin o qəzetəsinin tohininə görə bir məqaləsi var. Məqale farsız olarak belə geçir. Dər haşiye mozu ruznameyi tərhino çap-ı təbriz, irtibat-ı əfrasiyab-ı turaniye ziddi İran bağmərdüm Azərbaycan. Mətnində oxuyursuz. Yazır ki, ruznameyi tərhino yekiyəz nəşriyatı fəal əz ki, teyi salhayı tulani dər ərsəyi jurnalism fəal budə əst və nəqş mühimmi dər roşəncəri daşt əst. Tohin roşəncəri olur. Teyyin Salha, yani bunun müdir məsulü Muhammed Rıza Rəbbani, müdir məsul nəşri tərhino, az ruznamə nigaranı mütəəhhid və inqilabi Azərbaycanist. ANAC web saytında bir dənə mətləb, Sipahi Qoç Şobeyi Təbrizin icazəsi olmasan getməz. Bu, Sipahın baxışıdır. Yəni, Sipah kömək eləyir. Gəlirsəm, biz tərəfdə farsların, demokrat farsların şeyinə, BBC Farsi, Radio Ferda, bilmem Opsi. Bunların gene bu itirazlara vakon işleri Sipahi Pasdaranına bağlı ANAC, Fars News, Tablak, Teslim News ile hiç farkı yoktu. Bunlar da Güney Azerbaycan meselesine bakış açıları Sipah kimindir. Bunlar da faşist ve nicatperestane bakış açılar var. Necə ki BBC Farsa'nın qabaqçı məsulu Sadıq Səpa demişdi ki, İrandakı türklərin bir istəyi var. Onlara türk deyək, Azəri deməyək. Bunu bilə-bilə Ahmet Nizun xəbərlərinə gedin, baxın. Azəriha, Azəriha. Radio Fərdanın xəbərlərinə baxın. Etirazı Azəriha. Bir millətçi çıxır xiyavanda haray haray mən türkəm deyir. Sən ona Azəri deməqindən və xəbərinə Azəri deyərək yazmağından tohin eləyirsən. Buna da bəsəndə eləmir Məmməd Nurizad. Əski Çeyhanın yazarlarından ki, Bestilah Cumbeşi Səbzilərindən sonra ki, Tehrandan bir metr o tərəfə gedənmədi, Cumbeşi Səbz dedilər, dünyanı ayağa qaldırdılar, Tehrandan bir metr o tərəfə gedənmədi və bunun səbəbi elə bu qomiyyətlərə baxış açısıdır. Bu şeylərdən sonra, bu etirazlardan sonra ağa götürüb təhlil didqah yazır Ahmet News'da. Bu insan adını qoyur demokrat, insan sevər. Müxtəlif dünyada bilmem Fransa'daki filan əqalliyyəti qomiyə azad xahi istəyir. Amma Güney Azərbaycan türklərinə gələndə bir cümləsini oxuyuram. Ahmet News'un Telegram səhvəsində Didqah-ı Ruznaməni qaran Məhəmməd Nurizad yazır ki, Raz Eşrabi quyam. Deyir ki, niyə kudeta, Türkiyədəki kudeta gecəsi Sərdar Süleymani, Şəmxani və başqaları Sübəcan ayıq qalmışdı. Razeş dərin əskin, Ağay-ı Zərif və Sərdar-ı Süleymani və Şəmxani və Beyt-i Rəhbəri və Sərdaran-ı Sipah quman bərimi bordəndi ki, məbada kudetə gəran-ı Türkiyə
یک هماهنگی مختصری نیز با آذربایجانی های خودمان کرده باشند. زیرزیرکی هماهنگی های کرده باشند، alttan alta bir para anlaşmaları olsun ki tamamen yalandır ve bu adamın savatsızlığını gösterir. Bu cümlesi tohindir ki deyir, vakti der zemin verziş ve der yek musabıqeyi futbali Tebriz 80 hezar nefer yek seda berai cuda talabi feryat mi keşend ve az niruhay intizami ve niruhay emniyeti niz suhani şenidi nemişevet. Bu ağa narahat. Niye? Tebriz'de traktör oyunlarında Güney Azerbaycan Türkleri kimliklerini istiyorlar ve niru intizamı ve emniyeti niye bərxord eləmir? Bu bunların demokratıdır. O tərəfdən baxırıq, sözdə demokrat, küt demokratların içində yazırlar ki, sehyonist. Bu əksin indi görürsüz. Yazıb ki, Fərəxani, Pantorkis və Sehyonist. Kimin, dünya yaxçı bilir kimin Sehyonist olub olmadığını. Bir dənə biz ərəblərdən təşəkkür eləyirik ki, Ziddi Nicat Pərəstanə vakun işlərini ortaya qoydular. Güney Azərbaycan Türk milləti yanında olduqlarını bildirdilər. Amma o birilərə deyirik, nə sağ olur, nə sol olur, nə kürtüsü olur filanı. İranda demokrasiləşmənin yolu İrandakı qomiyyətlər məsələsidir. Tehrandan o tərəfə gedəməzsiniz əgər buna haqq verməsiniz. Və əgər bu vakun işinizə idamə versəz və Güney Azərbaycanı baykot eləsəz, ən çox siz həzinəyə mütəhəmmil olacaqsınız. Əziz, Güney Azərbaycan Türk milləti bu həftə bunu anlatmağa çalışdıq. Güney Azərbaycan məsələsində sağından solun fərqi yoxdur. İslah tələbi də usul gerası kimi faşist və nicad pərəstidir. Bir başqa həftənin analizi bərnaməsinə dək sağ qalın, şad yaşayın.